Azərbaycan şahsiyyətindən salam. Ölkə prezidenti ali başkomandan İlham Əliyev hər dəfə azad olunmuş ərazilərə gedəndə mütləq məscidlərə baş çəkir. Və bu dəfələ də prezidentimiz İlham Əliyev Zəngilanda məscidin təməllini qoydu. Əbəs yerə deyil, şurasındadır ki, məhz bununla da bizim prezident Azərbaycanın öz mədəni, dini irsinə nə qədər bağlı olduğunu göstərir. Düşmən isə bir qayda olaraq vaxtı ilə işğal etdiyi ərazilərdə olan məscidləri, məbədləri, inanc yerlərimizi darmadağan edirdi və bir qayda olaraq həmin o ərazilərdə donu saxlayırdı. Tarix dəyişdi, tarixi biz dəyişdik və hal-hazırda həmin ərazilər yenidən abadlaşır. O cümlədən bizim məscidlərimiz tikilir. Amma hər halda düşmənin xisləti elə necə var idisə elə də olaraq qalır. Bu istiqamətdə danışmağı niyyətimiz var. Qafqaz müsəlmanlar idarəsi Qazilə şurasının üzvü Hacı Şahin Həsənlidir. Bu gün real intervidadadır. Hacı hər vaxtınız xeyr, xoş hə, gəlmisiniz. Buyurun, təşəkkür edirəm. Hacı hər dəfə 30 il ərzində hər halda təqribən 30 il götürmək olardı. Mən həmin dövrlərdə düşmən bir qayda olaraq mənim də yaddımdadır. Bizim rayonları işğal eləyəndə ən birinci məs bizim mədəni, dini irsimizə aid olan əraziləri vururdu, dağıtdırdı. Fakt belə baxanda təkallahlıqdır. Bizdə də, onlarda da fərqləməz və hər birimiz də məhz həmin o yerlərin Allahın evi kimi qəbul edirik. Amma buna baxmayaraq düşmən sanki həmin məqamlarda tamamilə allahsızlığa doğru gedirdi deyim, yoxsa bilmirəm ona hansa verə. Amma fakt düşmənin belə terroruna necə qiymət verməyə olar? Elə addın üzərində də terror deyirsiz. Həqiqətən də e terror həyata keçirilib, geniş miqyaslı, təkcə ərazilər işğal olunmayıb, bir xalqın mənəvi irsinə qarşı e, mənəvi terror həyata keçirilib, mədəni terror həyata keçirilib. E, ona görə də e, başa düşüləndir bilirsiz hansı cəhətdən. Bunlar ə, ümumiyyətlə tarixi silməklə, təhrif etməklə məşğul idilər. Onlar işğal etdikləri ərazilərdə Azərbaycanlıların izini silməyə cəhd göstərdilər. Hətta məzarlıqları bilirsiz ki, dağıdırdılar. Məzarların daşlarından pilləkən pillələri düzəldirdilər. Yəni bu dərəcədə birbaşa da vandalizm ə, tarixdə az görünüb müasir dövrün tarixində ki, Bunlar Azərbaycanla bağlı, Azərbaycanın tarixi ilə, dini dəyərlərlə bağlı bütün izləri məhv edib, tarixi təhrif etməyə, etməklə məşğul oldular. Alban abidələrini təhrif edirdilər. Onları erməni kilsəsi kimi təqdim edirdilər. Yəni bu bunların köhnə peşəsidir. Tarix boyu da belə olub, bu gün də bu siyasəti davam etdirirlər. Ona görə də prinsipial olaraq dövlət başçısı məs iki xaldan azad olunan ərazilərdə məscidlərin bərpasına önəm verir. Çünki burada ə, bir ə, necə deyim, bir prinsipiylik, prinsipal bir məsələ ortadadır. Yəni dini dəyərləri, ə, milli dəyərlərimizi ə bu şəkildə təcavüzə məruz qoyan təcavüzkərin qarşısında biz ilk addım olaraq o ə, o yerləri bərpa etməliyik və Azərbaycanın ə, o torpaqlara sahib olduğunu sübut etməliyik. Biz tarixi irsimizi bərpa edirik. Biz orada tarixi təhrif etmirik. Məhv edilmiş abidələri bərpa edirik və o cümlədən Zəngilan məscidi ilə Zəngilan Şərqi Zəngəzur ərazisidir və çox ə, tarixi mədəniyyəti olan bir yerdir. Müxtəlif sərdabələr, türbələr var və məşhur Zəngilan məscidi var ki, onun vəziyyətini biz gördüyü hansı halda idi? Təkkir olunan məscidlərdən bir idi o məscid idi və onun təməl qoyma mərasiminin keçirilməsi əlamətlər deyərdim, tarix hadisələrə biz şahid edirik. Yəni bu işğal təkcə torpaq ərazinin işğalı deyildi. Bir daha deyirəm, dini, mənəvi, mədəni dəyərlərin təcavüzə məruz qalması. İndi biz tədricən torpaqlarımızı almışıq. İndi o abidələrimizi tədricən işğaldan azad edirik, bərpa edirik və bir daha deyirəm bu bir xalqın mənəvi irsinin dirçəldilməsidir. olduqca mühüm bir tarixi prosesdir. Danışırsınız mən də ə, avtomatik bir birsa məqamlar yadıma düşür. Və düz mən qətiyyən bizi ilə Ermənlər arasında bir paralel qəti aparmaq istəmirəm. Hə. Biz hara, onlar hara bu müəyyən məsələdir. Amma şada olanda mən Erməni kilsəsinin bir rəsm əsərini gördüm və dərhal onu götürdüm. Hə. Nə cırmadım, nə sındırmadım, nə yandırmadım. Heç sadəcə olaraq götürdüm. Amma eyni b zamanda fikirləşirəm ki, məhz konkret olaraq Ermənlərin bizim mədəni, dini irsimizi məhv etməsi, plus ümumiyyətlə dünya çapında götürəndə bu tip dağıntılara dünyanın bir sıra təşkilatlarının, strukturlarının saymaz yana yanaşması da belə pis təsir eləyir insana. Bəli. Çox mühüm məsələdir, görə mənim. Doğrudan da insana bu ikili standartlar insana e, mənfi təsir göstərir. Adam doğrudan da üzür həqiqətən də. Artıq hər şeyin mahiyyəti üzə çıxmaqdadır. Biz biz torpaqlarımızı işğaldan azad etdikdən sonra bir sıra dövlətlərin başçıları ə, Azərbaycan prezidenti İlham Əliyev cənab İlham Əliyevlə əlaqə saxlayıb və məscidlərin üzr istəyirəm kilsələrin qorunmasını tövsiyə edirdilər, amma bizə bunu tövsiyə etmə ehtiyacı yoxdur. Yəni bizə kimsə tövsiyəsinə, xahişinə ehtiyac yoxdur. Ə, ərazilərdə yerləşən xristian abidələri də Azərbaycanın mədəni-mənəvi irsidir. Alban kilsəsləri, kilsələr, alban mədəniyyətinin olan e, kilsələrdi Və Azərbaycan onsuz da kilsələri qoruyacaq. Bakıda bu gün şəhərin mərkəzində hələ də erməni kilsəsi ha. dövlət səviyyəsində qorunur. Orda erməni kitabxanası var. Bəziləri bunu anlamırdılar. E, hətta öz vətəndaşlarımızdan da bəzən deyirlər nəyə lazımdır. Amma bu gün artıq görünür ki, biz nə qədər doğru yoldayıq. Bu müqayisəli təhlil aparmaq üçün insanlar üçün, digərləri üçün bir fürsət yaranır. E, hətta onların din xadimləri bir fəsfərə gəlmişlər ha. və o kitabları görəndə təəccüblənmişlər. Ki, məni dilində o kitablar indiyəcən qorunur. Yəni də oradandır ki, xalqın, iki yanaşmanın fərqli cəhətləri ortaya çıxır. Azərbaycan işğaldan azad elədiyi ərazilərdə təkcə məscidlər yox, bütün dinlərə aid olan abidələri, öz mənəvi, mədəni istiqi bərpa edəcək. Bayaq qeyd elədiniz, tək Allahlıq dini, yəni bütün peyğəmbərlər eyni mənbədən qaynaqlanır, Allah tərəfindən göndərilən elçilərdir və bizim ümumiyyətlə tarix boyu peyğəmbər zamanından da götürsək, e, dini azlıqların hüquqları Mədinə cəmiyyətində hətta təsbit edilirdi və orada onların mədəni, dini hüquqları

dövlət tərəfindən qorunudu. Bu İslam mədəniyyətidir və Azərbaycan da bu mədəniyyətin ən uğurlu daşıyıcılarındanıdır. Azərbaycan sözün əsl mənasında şuar xatirə yox, tolerant və multikultural bir ölkədir. Yəni tolerantlıq qərb Qərbdə bir hüquqa öhdəlikdirsə, Azərbaycan üçün bir mənəvi məsələdir. Hı -hı. Yəni biz başqa dinlər, fərqli məzhəblər bir-birinə qardaş kimi yanaşıb, həqiqətən də qardaş kimi qəbul ediblər. Dözümlülük bir qədər bizim üçün necə deyim, mənaca aşağı bir sözdür. Yəni tolerantlıq dözümlülük deməkdir. Hı. Bizdə mənzəm münasibətlər dözümlülükdən də daha üstün səviyyədədir. Amma qarşı tərəfdə monoetnik e, bir dövlət görürük. E, digər dinlərə qarşı dözümsüz, kilis məscidləri məhv edən və dini savaşa insanları çağıran, e, din xadimlərini də bu prosesə cəlb edən bir dövlət görürük ki, burada müqayisə imkanı yaranır və mən xatırladıram Ə, xatırlayıram bizim səfərimizi Ağdam məscidinə. Hı. Orada Azərbaycan da yaşayan müxtəlif dini konfessiyaların nümayəndələri oradakı mənzərəni öz gözləri ilə gördülər. Bax həmin o tövlələrin izi, həmin o ziyarətgahlarda qalmışdı. Biz nəhayət ki, getdi gözümüzlə gördük. İndiyə qədər danışırdıq, görüntüləri görürdük, Hı -hı. amma indi gördüyümüzlə və yaxud da Ağdam məscidində həmin o yanığı izləri indiyə, indiyə qədər qalib. Yarı dağılmış vəziyyətdə idi. Biz orada ibadət elədik və inanın mən baxırdım da müşahidə edir deməxristian din xadimlərində Hı. reaksiyalarını çox qəribə bir təəccüb, heyrat, hətta biraz nifrət, hətta yox nifrət də hiss olunur və onlar öz çıxışlarında da bunu dedi ki, müharibə Azərbaycan xalqının dəyərlərini ə, əldən vermədi Azərbaycan xalqı. Yəni biz nə qədər təcavüzə məruz qalsaq da mənəvi prinsipləri tapdalmadı. Bunu xristian din xadimi deyir. Biz vəhşiləşə bilmədik, çünki bu bizim mahiyyətimizə ziddidir. Amma müqayisə elədi ki, onlar isə ə, Azərbaycan xalqına sözün əsl mənası vəhşilik aktları törətdilər. Ağdamda biz sevinirdik bir tərəfdən, Ağdam Cümə məscidində ibadət etmək bu bizim üçün xülyay idi, xəyal idi. Amma eyni zamanda da kədərlənirdik çünki şəhər tam yer üzündən silinib. Yəni tam məhv edilmiş bir şəhərlə qarşılaşdığın yəni, təsəvvürün orda yaşayan, boya başa çatan insanlar, o küçələri özünə doğma, bir yer bilən insanlar ora nə halla gedir, nə vəziyyətdə olur? Ona görə də bir daha deyirəm, bütün bu hallar işğaldan torpaqlarımız azad olunduqca erməni vandallığının mahiyyəti üzə çıxır və Azərbaycan bütün bu abidələrə dini mənəvi irsinə sahib çıxmaqdadır. Düşmən bizim məscidlərimizə məqsəd yönlü şəkildə heyvan saxlamaqla, donu saxlamaqla, bizim üçün çox vacib olan təmiz, paç qəbul elədiyimiz yerləri murdarlayıblar çıxaldan azad olunub ərazilər və ə, həmin istiqamətlərdə məscidlər tikilir. Amma mənəvi nöqteyi nəzərdən həmin o məscidləri yenidən pak, təmiz, o rusların bir qəşəng sözü var, svetoy. Bəli, bəli. Müqəddəs. Müqəddəs sözün əsl mənası. Hə. Mənəvi nöqteyi nəzərdən hə. müqəddəs yer olması çub bizdə eləməli. Bəli, biz o ə, dəyərləri yenidən həmin torpaqlarda yaşadacağıq. Həm məscidlərin binası bərpa olunacaq və bərpa olunmaqdadır. Artıq Şuşa məscidinin bərpasına başlanılıb. Hmm. Prezident İlham Əliyev də bəyan elədi, elə Zəngilanda Ağdam məscidinin bərpası hmm. yaxın zamanda başlanacaq. Yəni doğrudan da Azərbaycanda yaşayan inanclı insanlar üçün də çox qürur qürurverici bir mənzərələrdir uzun illərdir biz həsrətində idi və artıq o məscidlər tarixiliyini qorumaq şərti ilə həm də müasir dövrün tələblərinə uyğunlaşmalıdır. Hı. Azərbaycandakı abidələr həm o klassikliyini, o özünə məxsusluğunu qorumaqla həm də indiki dövrün tələblərinə də uyğunlaşdırılır, tərciz edilir. Məncə orada kitabxanalar olmalıdır. O oranın məscidləri həm də bir mədəniyyət mərkəzinə çevrilməlidir Hı. və ora gələn turistlər ki, yəqin ki, çox saylı turist axını olacaq inşallah gələcəkdə ora o burda həm də abidələrlə tanış olsun biz abidələrimizi təqdim etməli. Yəni bu bir qlobal geniş miqyaslı, yəni belə bir ə qlobal deyəndə geniş bir prosesdir və qeyd etdiyiniz kimi orada o, o onu həmin o əraziləri təmizləmək, paketləmək ancaq və ancaq orada həmin o məscidlərdə ibadət etməklə, həmin o ə, icmaların bərpa olunması ilə din xadimlərinin təyin edilməsi ilə olacaq ki, yeri gəlmişəndə dem ki, Qafqaz müsəlmanları idarəsi işğaldan azad olunan ərazilərdəki bütün məscidlərə artıq imamlar təyin olunub. Düzdür, onlar hələ bəziləri fəaliyyətə başlamayıbsa da onlar təcrübəli din xadimləri də həmin ərazidə yaşayan insanları tanıyan, yəni tam gücüylə fəaliyyət başlandığıda orada vəhdət namazları, cümə namazları qılınanda və tədricən o orada olan o, o onların o napaq nəfəslərindən bura təmizləndicə həmin abı hava bərpa olunacaq. Mən artıq ağdam məscidində qəribə bir abı havanı Allah şahiddir ki bunu emosiya qapılıb demirəm. Adam özünü nə qədər saxlamaq istəyirdi, amma görsünüz ki, qəribə bir hal idi ki, insan özünü saxlaya bilmirdi. Elə bir hisslər keçirdi ki, sanki məscid divarları insanla danışır, sanki sevinir e, insanların, ora din xadimlərinin gəlişinə, inanclı insanların gəlişinə. Mən düşünürəm ki, biz onları bərpa edib orada öz ibadətlərimizi bərpa etməklə həmin e, fəzanı mənəvi baxımdan da təmizləyə biləcəyik. Bir məqamda dəqiqləşdirmək istəyirəm. Hacı ə, istər İslam, istər Xristian dilində təbii ki, zoracılıq, güc bu tip məqamlar qətiyan qəbul olunmur və peyğəmbərimizin də bütün hədislərinə baxanda bəlli məsələdir ki, qətiyan orada zoracılıq anlamı bə, yoxdur. Burada yenə yəni, də köməyiniz mənə lazımdır. Xristian nöqteyi-nəzərindən götürəndə ə, İsa peyğəmbərin də ça çağırışlarında heç bir zoracılığa rast gəlmək mümkün bə, deyil. Bə. Yalnız sülh, əminamanlıq. Bə həminə normal eyni gözlə baxmaq. Yaxşı, belə olan halda. Bəs Xristian körsəsinin az qala bünövrası kimi özünü təqdim edən ermənlərin bu qanındakı bu vəhşilik yenə də o sualın cavabını axtarıram. Yenə də hardandır? Qeyd etdiyiniz kimi dinlərin mahiyyəti sülhdür. Bəli, İslamda sizinlə vuruşanlarla vuruşun prinsipi var. Yəni siz onları sülhə çağırın, ha. dəvət edin hər vasitə ilə. Amma görsüzsə ki, təcavüzdən əl çəkmir, məs sülhü təmin etmək üçün vuruşun. Burada belə vur demiş kimi. Bəli, belə -bəl, elədiyimiz kimi. Çünki həmişə müharibə şəraitində olmaq, təcavüz altında Hı. qalmaq olmaz. Ona görə dinin müharibə çağırışı da onun humanis mahiyyətindən doğrudur. Çünki artıq düşmənin təcavüzündən qurtulmaq üçün, dayanıqlı sülh üçün müharibə lazım olur. Amma Müharibə öz üzlündə hədəf ola bilməz, məqsəd ola bilməz. Hı -hı. Yəni müharibə vasitə olur bir məqsədə çatmaq üçün. Bu baxımdan da din bunu anca bu şəkildə qəbul edir. Amma sizin də qeyd etdiyiniz kimi, ə, həmin bu 44 günlük müharibə dövründə siz fikir verdinizsə, din xadimləri, xristiyan, yəni ə, Erməni keşişləri, xristiyan dingi dini geyimdə yaxud hərbi geyimdə Hı -hı. əldə avtomatla Aha. insanları təcavüzə dəvət edirdilər. Mən Bakıda, yəni öz kanallarımızın birində verilişdə olarkən hristiyan din xadimlərindən biri pravoslav dininə dedi ki, ümumiyyətlə bu bizim dinimizə zidddir. Silahla təhdid şəkil çəkmək, təcavüzə çağırmaq. Ümumiyyətlə bu xristianlığa davam-davamə ziddidir. Əlbəttə ki, bunlar əslində heç bir dinə e, inanc bəsləmir. Mən tam bunu qətiyyətlə deyirəm. Bunlar dini də bütün dəyərləri də istismar etməyə məşğuldular. Tarix boyu da belə olub və bu gündə o inanclarından insanların sui-istifadə edib insanları təcavüzə dəvət etməyə cəhd göstərdilər, amma bu dəfə onların o e, fikirləri də alınmadı. Səslərinə səs verən də olmadı. Onlar cənnət müjdələri verdilər oradakı döyüşçülərə filan, ki, ya, belə də cənnətə gedəcəksin filan. Amma görünür ki, onlara eşidən olmadı. Azərbaycan ordusunun qarşısından onlar qaşıldılar və o cənnət hakkında olan o nağılları da unutdular. E, və bu bir təsir eləyə bilmədi. Şükür Allah'a ki, e, çünki onlar bilirsiniz bir xalqı bir müddət aldatmaq olar. Onlar içdən daxilən etiraf etməsələri də bilirdilər ki, onlar yanlış yoldadılar. Psixoloq olaraq onlar məğlub idilər. Çünki başqasının ərazində arasında döyüşürdülər. Və bu təcavüzü heç bir dinlə əsaslandırmaq olmaz. Hansı din ola bilər ki, təcavüzkarlığa bəraət versin, insanları zorakılığa dəvət etsin? Xeyr, din Allahdan gəlirsə, tanrı insanlar nizi zorakılığa çağıra bilər. Ona görə də bu din vasitəsilə manipulyasiya eləməkdir, dinin istismar edilməsidir və Azərbaycan xalqı da dövləti də bu abidələrə münasibətlə fərqi aydın şəkildə göstərir ki, Azərbaycan arasında bir daha deyirəm, məscidlər, kilsələr, sinagoglar bütün dinlərə aid olan abidələr qorunur və işğal altından azad olunan torpaqlarımızda da ilk növbədə azanlar səsləndi. O növbədə Xristian din xadimi də ağ adam da dedi ki, biz hara çatdıqsa orada dualar etdik. Özü Xristian din, amma azan səslənirdi. Namaz qılırdı insanlar və deyirdi ki, biz ona göstəririk ki, bizim məram sülh məramlıyıq. Bizim məramımız e, sülhdür, əminamlıqdır. <coughs> və bu, bu niyyətlə biz torpaqlarımızı işğaldan azad edirik. Ona görə də bir daha deyirəm ki, bu hərəkətlərin dinlə, insanlıqla heç bir əlaqəsi ola bilməz. Məntiqlə məs Ermərlərin dinlə və insanlıqla heç bir əlaqə əlaqəsi, əlaqəsi yoxdursa, onda onda, on, onda bunlara nə ad verək? Ad verməyə insan çətinlik çəkir həqiqətən də. Bizim də bəxtimizə belə düşüb ki, biz belə bir insanlarla qonşu olmuşuq və təəssürat olsun ki, həmişə zərər görmüşük və bundan da sonra mən e, əvvəllər biz çox dua edərdik ki Allah bizim torpaqlarımızı azad eləməyə də bizə yardımçı olsun. Hə. Hər cümə xütbəsində, namazlarda. İndi isə dua etməliyik ki Allah xalqımıza o əldə etdiyimizi qorumağı nəsib etsin bizim ordumuzun gücü ilə, xalqımızın, dövlətimizin gücü ilə. Çünki onlar hər hansı bir fürsətdən istifadə etməyə hazırdılar tarix boyu. Tam arxa yandaşmaq olmaz. Ona görə də deyirəm də, add tapa bilmirik deyə bizim işimiz belə bir qədər çətindir onlarla. Dilimizə yəqin o, o, o söz yoxdur ki, Bən onu deyirəm, add tapa bilən biri. Müharibə bitib, qələbə qazanmışıq, torpaqları işğaldan azad eləmişik. Məşəllərimiz qayıdım, inşallah onlar hamısı tikilir. Amma bundan sonra bizim informasiya mübarizəmiz hələ davam edir Ən. və mən bilirəm ki, hətta onların bir videosuna da baxdım. Hətta xaçdan belə qılınc kimi istifadə Ən. eləmək texnologiyasını ağlına gətirmiş bir millətə qarşı Ən. dini informativ nöqtəyə nəzərdir mübarizəmizlə əlaqə baxdı tamamilə aqılsız biz bu gün həm informasiya müstəvisində mübarizəmizi davam etdirməli Qafqaz müsəlmanları idarəsində dini idarə olaraq mütəmadi olaraq ə, beynəlxalq ictimaiyyətə, din xadimlərinə, nüfuzlu dini qurumlara müraciət edirdi bu savaş boyunca. Mən xatırlayıram, döyüşün ilk günlərində onlar müəyyən bir hiylə işlətdirdilər. Güya Azərbaycanda etnik-dini qarşıdurma yaratmaq istədilər. Güya rusları hə? zorla ora hə, hə. aparırlar, xristianlara belə və falan. Hı. O zaman Azərbaycanda yaşayan din xadimləri, dini konfessiya rəhbərləri Şeyxülislamla birgə bəyanat verdilər və onların niyyətlərini buça çıxardılar. Biz Dmitri Sondsev adlı bir şəhidimizin dəfsində iştirak edirdir Rus milliyyətindən olan bir şəxsdir. Bacısı deyirdi ki, o könüllü yollandı və heç bir cür işxalla barışmırdı və onun döyüş yoldaşı var, bizim dostumuz Əli adla bir qazımız var. Əli danışır ki, o, çox şücaətli idi Dmitri, yəni ə, həqiqətən də ə, bütün vücudu ilə Azərbaycanla bağlı bir şəxs idi. Yəni Azərbaycanın reallığı bundan ibarətdir. Və bu reallıqları dini qurumlar da, dini icmalar da Azərbaycanda fəaliyyət göstərirəm, bütün dünyaya tanıtmaq lazımdır, tanıt qırmaldılar. Bu istiqamətdə işlər görməli və görülür də. Hal-hazırda orda olan o məhv edilmiş abidələrin hamısının monitorinqə aparılır və onlarla bağlı məlumatlar hazırlanır və artıq o həmişə biz deyirdik, indi artıq fakt olaraq getdi o yerlərdə gördüyük də. O tövlələrə çevrilmiş, təhqir edilmiş abidələrin hamısı təqdim olunmalıdır dünyaya. O gün Ağdam səfərində Katolik kilsəsinin nümayəndəsi dedi ki, biz e, Papaya da müraciət edəcəyik Roma Papasına. Hər bir halda nəticə nə olmasından asılı olmayaraq biz işimizi görməliyik və bunu bütün bu həqiqətləri, reallıqları təqdim etməliyik. E, düzdür, bəzən reaksiya bizim arzu etdiyimiz kimi olmur, amma hər halda bu təbliğat üçün informasiya işi belədir ki, dərhal nəticə vermir. İllərlə sən damla-damla belə deyə də işlər görürsən, addım-addım nəticədə bir uzun müddətdən sonra görürsüz bəhrəsini verir. Məsələn, il, Azərbaycanda olan ə, bu tolerantlığın təbliğ bəziləri anlamır, lakin niyə biz bu mövzunu bu qədər qabardırıq? Amma müharibə şəraitində bu məlum oldu. Çünki Ermənilər Xristian həmrəyliyinə can atırdılar. Ona görə də belə bir təbliğat qurmuşlar ki, görə Xristian-Müsəlman davası gedir və Azərbaycanla artıq tanışdıq. Bir sıra beynəlxalq tədbirlərin bu mövzuda Azərbaycanda keçirilməsi o təbliğatı puça çıxardı. Deməli, uzun illərdən sonra bir informasiya mübarizəsi nəticəsini verir. Mən də düşünürəm ki, elə bu istiqamətdə də davamlı ardıcıl işlər aparılsa gələcəkdə mütləq nəticəsini verəcək. Minnətdaram sən hacı. Çox sağ ol. Şömərz olsun. Və orucunuz və qəbul olsun. Çox sağ ol. Təşəkkür edirəm. Davət edəcəm. Qafqaz müsəlmanları idarəsinin Qazilə şurasının üzvü Hacı Şahin Həsənli ilə real intervyu verdik. Danışdıq və məsdiinin nöqtəyə nəzərdən məqamlarım üstü açıldı. Bəli. Biz müharibədə qalib geldik. Ərazilər azad oldu. Məscidlərimiz tikilir. Amma gördüyünüz kimi ikimiz bir yerdə bizə qarşı olan o məxluqunun konkret bir adını tapa bilmədik yoxdur olar. Səbəb çox sadədir. Çünki bizə qarşı həqiqətən də heç bir yaxşı bir söz yoxdur. Hə, zadı bilinməyən bir məxluqatdır. Yəni biz ona hələ bir uzun müddət yesin mübarizə aparacağıq. Amma mübarizə aparmalıyıq və belə olan halda mütləq qələbə qazanacağıq istəyənin sahibi. Salamat qalın. Əsas oldu.